Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Bu da son. Bizim için son. Bizim için bitiş. Bizim için en ahır dayanacak. Senin için ise yeni bir başlangıç. Yeni dostlar, layık olduğun mühit, layık olduğun sirdaşlar. Oxu24.com haber verir ki, bunu öten gün səhər saatlerinde ürək tutmasından dünyasını değişen Qafqaz Müslümanlar İdarəsinin Qazilər Şurasının üzvü ilahiyyatçı Hacı Şahinin həyat yoldaşı Aten Həsənzadə sosial şəbəkə hesabında qeyd edib. İndi yanında Əhl-i Beyt, Peyğəmbər dostları var. Bir ömür İmam Hüseyin dedi, İndi tut ağanın əllərindən ürəyin əbədi gülsün. Əsl dostların yığılıb indi ətrafına. Amma biz dostsuz, sirdaşsız qaldıq axı, hacı. Üzü dönsün ayrılığın, dost itirmək nə ağır acıymış. Mən bu həyatda nə uğur qazanmışamsa, sənin məsləhətlərinə qulaq asaraq, sənin düsturlarını əməl edərək qazanmışam. Kitabı, İslamı, insanları, insanlığı, yaxşılığı, mərhəməti bizə sevdirən insan. İndi sayəndə ölümü də sevməyə başladıq. Haqqını həlal et bizə. Mən elə düşünürdüm ki, sən 90 yaşında da o minbərdə ağ saç, ağ saqqalınla xutbələr edəcəksən. Allah sənə şəfaət mərtəbəsinə uzaltsın. Bizim hamımızı şəfaət edəsən. Allah sənə rəhmət eləsin, deyə Hacı Şahinin xanımı qeyd edib.